Ey canı xanım Fatimə, dünya sənə qurban. Dünya nədir, səhv eylədi, müqba sənə qurban. Yusif özü zibalığı səndən pay aparmış. Yusif sən idin, Yusif-i ziba sənə qurban. Hicranımın hər bir gedəsi min şəbi yelda. Ey Yusif-i Zəhra, şəbi yelda sənə qurban. Bu günləri Nime Şəban, İmam Zaman ağanın dünyaya gələn günüdür. Məndən təbrik istəyirlər, əziz qardaşlarım. Budur ki, Allah bütün İmam Zaman sevərləri, bütün İmam Zaman yolu gözləyənlərin Allah bayramını mübarək eləsin inşallah. Bayramımız mübarək olsun.